Farklı Sporting ve İdmanda 104 FM YouTube kanalının beraberliğiyle her birinizi hoş gördük. Kanalımıza abone olup videoları izlemeyi ve beğenmeyi unutmuşsunuz. Dostumuza çevirirsiniz, hafifimizi genişlendirir yazılı dostlar. Farklı Sporting Futbol Klubu'nun üzüleriyle görüşümüz devam ediyor. Futbolda layısı çerçevesinde. Bu defa da yine birbirinden değerli futbolcularla sohbet edeceğim. Onlarla farklı sohbet bir neçe deyikleri başlatacağız dostlar. Baku Sporting ve İdmanda 104 FM kanalının beraberliğiyle bugün yine Baku Sporting futbol komandasının Masazır filialında çıkış edilen reytikler beraber olacak bizimle. İlkiyle karşınızdayız, daha sonra sesleri şekilde söhbetlerimiz devam edecek. Her gün uğurlar arzulamakla beraber söhbete başlamak istedim. Bugün Baku Sporting futbol komandasının Masazır filialında topu olan Murat Rəsulzadə ilə birlikdəyik. Murat, hoş gördük. Hoş bulduk. Necəsən, ay Murat? Yaxşıyam, Zavadə, necəsiniz? Təşəkkürlər. Murat, neçə yaşın var? 13 olacaq. 13 olacaq. Neçə ildir Bakı Sporting desən? Bir ildir, bu il ikinci ilim olacaq. Niyə görə Bakı Sporting? Sənə Bakı Sportingdən məmnun edən və yaxud da məmnun etməyə nələr var ki, onları üzərində işləməyə məmnun? Sıxdır, əsl bir ailə kimidirlər və mənə də belə bir ortamlarım çox xoşum gəlir. Və komanda, nəfədiyim, bizə hər şeyi verirlər. Niyə də olmasın Baku Sporting? Bunlar öncə ilk klubun hansı olub? Əlincə. Nə qədər mübarizə apardın orada? Əlincədə, bura 11 yaşımda gəldim. Əlincə, mən də futbola 5-6 yaşımdan qaldım. İlk dəfə futbola kim tutdu əlindən gətirdi və futbol marağın sevdən haradan yarandı səndə? Futbol marağım elə bir ki, var uşaq vaxtı atamla qardaşım. Həmşə futbola baxırdılar, mən də onlarla baxırdım və beləlikdə futbola olan maramın yarandı. Qardaşın səndən neçə yaş böyüdü? Qardaşım mənə 8 il. O, amma futbola gəlmədi? Xeyr. Yaxşı, futbolda kumirin kimdir? Sevdiyin futbolçu kimdir? Xaricdə Ronaldo. Bəs komanda? Özümdür. Yox, hansı komandanı? Real Madrid. Bəs bizdə hansı futbolçuları bəyənirsən? Özümdür. Özündən başqa? Azərbaycan futbolçularından kim bəyəndir? Azərbaycan Qarabağda Zobir olabilir. Aha, dünən bir yer gəlmişkən qol orada Qarabağda, Sivaspora qarşı. Yaxşı, hansı mövqədə oynayırsan? Hücum oldu. Hücum? Nə maraqlı. Son vurduğun qol hansı komandaya oldu? Son vurduğun qol yoldaşlıq görüşündə olubdur. Hansı komandaya? Tərtər oldu. Tərtər komandasında. Yaxşı, çoxlu qollar vurmaq üçün hücumçu nə etməlidir? Sürət olmalıdır. Aha. Açılmalıdır. Ən çətin futbolda mövqə səncə hansıdır? Məncə, hər bir mövqə çətindir. Daha çətini? Hər mövqə çətin olur. Yəni, burada az çətin deyə bir şey yox. Yox, deyə bir şey. Necəni sinif oxuyursan? Ay, Murad. 7-ci neçə növbə məktəbdə? 3 saylı. 3 saylı məktəbdə, Masazırda yerləşir oldu, değil mi? Dərslərin və futbolu çatdıra bilirsən? Bəli, çatdıra bilirsən. Futbolu zaman sonra bıraxacaqsan, təhsili ötəcəksən, yoxsa hər ikisini çatdıra biləcəksən? Çatdıra biləcəksən. Məşqçinin Namiq Məmmədov. Razısan mı? Razıyam, sağ olsun. Namiq müəllim hansı özəllikləri sənə çox xoşuma gəlir? Bir məşqçi olaraq sizi Namiq müəllimdə məmnun edən nədir? Öz işini sevə-sevə edir, o bəstdir. O bəstdir? Öz işini sevə-sevə edir, bizə hər şey bir məlumatı, hər bir dəyirliyinə çatdırır bizə. Hansı komandadan təklif gəlsə, heç vaxt getmərsən? Bir Atletico Madrid, bir də Barsan. Barcelona, bir Barcelona bunu demək böyük cəsarət tələb edir. Bu cəsarət və kürmən sənə alışdırıla bəstə qalacaq. Niyə görə? Atletico Madrid'in oyun tərzində çox xoşuna gəlmir. Müdafiəyə meyilli çox oynayırlar. Əsl realında Marsiyaya getməz. Burada bənzən sözlər susur və sözlər aciz qalır. Əsl azı mən həmişə söyləyirəm. Nə olsun, uşaqdır, yeni yetmədir, gəncdir, fərqi yoxdur. İnsanlarla maraqlı söhbət, yaş kateqoriyalarına bölünməməlidir, əslində qalsa. Elə müsahiblərim olur ki, onlarla müsahibə vaxt və zaman necə gəlib keçir bilmirəm. Amma elələri ilə də bu zaman əsasında istər-istəməz insan sıxılır. Səbəbi isə sözləri onlardan kəlbətimlə alıram deyə olur. Amma bugün Murad öz yanaşma tərzindən mənə həqiqətən məmnunluq verir. Murad, hədəfin məqsədin nədir? Gələcəkdə çox böyük bir klublarda futbolcu olmaq. Murad, futboldan başqa nəyə maraq göstərir? Boş vaxtlarda neyim yəni? Boş vaxtlarımda yenə gidiyorum. Yenə deyim. Dərslərimi öyrədirəm. Sevdiyin fən hansıdır? Sevdiyim fən Azərbaycan deyim.
Azərbaycan dili. Sən bilirsən ki, bizə eyni zamanda savadlı futbolçular lazımdır. Futbolçu nə qədər çox qol vursa, müdafiədə möhkəm olsa, qapısında möhkəm olsa, o savadsız olsa, Azərbaycanı eyni zamanda təmsil edə bilməyəcək və bu göstərici baxımından da heç də yaxşı deyil. Bizə savadlı futbolçular lazımdır. Doğru mu? Evet. Sən izləyənlərə nə söyləyə bilərsən? Səni ailən, dostların, yaxınların, bizim bütün komandanın izləyiciləri istəyir. Sənə minnətdarım. Baku Sporting'e bir ildir gelmişsin. Təxminən neçə gol vurmuşsun? Yanındadır. Saymışsan qolları. Qolları böyüyəndə sayacağım. Onda da saymayasın. Bərəkəti qaçır. Heç istəməzdim bu sahibənlə videonu yekunlaşdıraq. Amma təbii ki, həmişə olduğu kimi zamana təslimi. Murad, mən sənə çox minnətdarım. Uğurlar arzulayıram sənə. Zaman sonra, illər keçəndən sonra YouTube'da video qarşıma çıxandı deyəsənə, belə bir şəxs var idi. Bəlkə də onda saçlarım ağaracaq, bilmirəm, amma hər halda bu şəxsə də mən müsahibə vermişəm. Bu birdən gəlim deyim ki, yaşayırsa gəlin verişində qonaq olun və yaxud da gedin təkrar onunla müsahibə verir. Mən heç vaxt yadına çıxarım, yaxşı mı? Təşəkkürlər sənə. Salmaq qalırsan.